Sümüklərində, oynaqlarında ağrısı olanlar, diz ağrıları, osteoxondroz, bel yırtığı, protruziyası olanlar, sinir ağrıları deyirsiniz, əslində səbəb həmin o sinir kökünü sıxan bu sadaladığım halların olmasıdır. Çünki duz sinir kökünü sıxdığı halda əl ayaqlarda keyimə, uyuşma, boyunda, çiyində ağrılar, 2 addım yol gedəndə yorulma halları var. Bax, bu gördüyünüz 3 məhsul sadaladığım halların yaranmasının sizdə qarşısını alacaq. Kalsium sümüyü möhkəmləndirəcək, onurğanı qidalandırıb qan dövranını yaxşılaşdıracaq. İyon halındadır, başqa heç bir orqana çöküntü vermir. 20 günlük bir proqram kimi 2 qutunu istifadə edəcəksiniz. Gördüyünüz balıq yağı isə tərkibi minerallarla zəngindir. İçərisində 180 kapsuladır. İltihabı prosesi təmizləyir, qan dövranını yaxşılaşdırır, bədənə lazımlı mineral maddələrlə təmin edir. Əzələləri möhkəmləndirir və tərləri, bağları, qidalanmasını yaxşılaşdırır. Bu 3 məhsul, gördüyünüz bu 3 məhsul, osteoxondroz, diz ağrıları, protruziyalar, sinir sıxılması dediyimiz halların qarşısını almağa vaxtında kömək edəcək. Ətraflı şəkildə məlumat üçün səhifədəki nömrə ilə əlaqə saxlayın.